Və beləcə bir il keçdi. Mən artıq əvvəlki Cavanşir deyiləm. Bəli. Polşa məni necə dəyişdi bu bir ildə? Çox çətinliklərə düşdüm. Həm fiziki, həm psixoloji, mənəvi. Ailəm üçün çox darıxdım. Amma təxminən 8 ay sonra gəldilər, o arada videolar təbii ki. Yəqin ki, baxıbsınız. Gələn kimi haradasa bir neçə həftədən sonra bir çox iş yerlərində işlər zəiflədi, ixtisarlar baş verdi, filan peşməkəm. Haradasa mənim bəxtim gətirdim, mən işləyə bildim. Amma bəziləri işləyənmədi. Onların bəxti gətirmədi. Məndə artıq gərginlik yaranmışdı yay aylarına yaxın. Mən qayıtmaq istəyirdim vətənə. Həm bu karantin məni çox sıxırdı, həm ailəm üçün darıxırdım. Sağ olsun. Dostlar təsəlli verdilər və mən qalası oldum. Və düşünürəm ki, yaxşı ki, qaldım. Çünki ailəm də gəldi sonra. Polşada keçirdim bir ilə haqqında təəssüratlarımı bölüşürəm. Daha sonra yay aylarında yumşaldı karantin. Maskalar çıxdı. Çoxlarının maskaları cırıldı. Və biz maska taxmadıq yay boyunca. Demək olar, 2-3 ay heç kim maska taxmadı. Yəni, məcburi deyildi. Küçədə yalnız qapalı yerlərdə maska taxılırdı təbii ki. Küçədə falan gəzirdim özüm üçün. Daha sonra koronavirusun ikinci dalğası gəldi. Əsəbimdən gülürəm. Onda daha sərt oldum. Yenidən bir çox iş yerlərində və bir çox sahələrdə geriləmələr başladı. Təsəlli oldu ki, bu ara müharibə başladı daha sonra. Elə o ərəfələrdə mən ailəmi gətirə bildim və bugün buradayım. Artıq bir il buradayıq. Artıq bir il, bir aya yaxındır mən Polşadayım. Qıraqdan Azərbaycana da baxdım, dünyaya baxdım, dünya görüşümüz genişləndi. Bu bir il ərzində öyrəndiklərimi, gördüklərimi düşünürəm, hər kəs görməlidir. Və mən ona görə bir çoxlarına məsləhət görərdim ki, qısa müddət də olsa Avropaya gəlsinlər, Avropa kimi ölkələrə gəlsinlər. Baxsınlar nədir, nədir. Hər bir sahəyə diqqət eləsinlər və daha sonra təbii ki, vətənə qayıtsınlar. Mən tərəfdarı deyiləm, kimsə Azərbaycanı həmişəlik tərk eləsin. Hamımız Azərbaycana qayıtmalıyıq və qayıdacaq. Amma qayıdışımız möhtəşəm olacaq. Dostlar, qısa da olsa sizə bir ili təəssüratımı bölüşdüm. Detallara getmədim. Yorucu olmasın. Çalışacağım hər gün Polşadan sizin üçün video çəkim. Sabah görüşənə dək.